Baxırsan ki, günəş göydə aydın şəkildə işıq saçır. Bunu bir nəfər görür, lakin çoxluq günəş barədə yanlış danışanın ardınca getdiyi üçün o da öz dəstəsindən ayrıla bilmir. Bilir ki, düz etmir, ancaq dəstədən də ayrıla bilmir. Yadıma Ənam surəsinin 116-117-ci ayələri düşdü. Əgər yer üzündə onların çoxuna itaət etsən, onlar səni Allahın yolundan azdırarlar. Onlar ancaq zənnə uyar, təxmin və gümana qapılarlar. Sənin Rəbbin yolundan azanları da, haqq yola yönələnləri də daha yaxşı tanıyır. Bu ayələr Məkkədə nazil olmuşdu və həmin dövrdə müsəlmanlar azlıqda idilər. Müsəlmanlarda belə bir sual yarana bilərdi ki, niyə haqq olduğumuz halda sayımız az, batil inanc sahiblərinin isə sayları çoxdur. Allah bu yanlış təsəvvürü yox etmək üçün Peyğəmbərini xitab edir. Əgər yer üzündə onların çoxuna itaət etsən, onlar səni Allahın yolundan azdırarlar. Allah insanların düşüncələrinin həmişə məntiqə əsaslanmadığını belə açıqlayır. Onlar ancaq zənnə uyar, təxmin və gümana qapılarlar. Sonrakı ayə isə haqqı tanımağın yolunu göstərir. Yalnız və yalnız əksəriyyət haqq yolu göstərə bilməz. Haqq yol Allah tərəfindən əxs edilməlidir. Sənin Rəbbin yolundan azanları da, haqq yola yönələnləri də daha yaxşı tanıyır. Buradan belə bir sual yaranır. Allahın bələdçiliyi olmadan haqq yolu müəyyən etmək mümkündürmü? Bu suala cavab olaraq deyilir ki, insan həqiqətləri dərk etsə də bəzən yanılmalar baş verə bilər. Bu səbəbdən ilahi bələdçiyə ehtiyac var. Bəziləri sadəcə çox olanların doğru yolda olduğunu düşünürlər. Quran isə bir çox ayələrdə çoxluq meyarına qarşı çıxaraq kəmiyyət deyil, keyfiyyətin əsas olduğunu bildirir. Elm xadimləri də əksəriyyətin rəyinin çox hallarda yanlış olduğunu etiraf ediblər. İlahi bələdçilərin, yəni peyğəmbərlərin qanun və proqramları isə əksəriyyətin qərarları ilə müqayisə edilməyəcək dərəcədə xətalardan azaddır. Müasir dünyada əksəriyyətin rəyinə əsaslanan hakimiyyətlərə baxdıqda çoxluğun həmişə həqiqəti əks etdirmədiyini görürük. Müstəmləkəçilik, müharibələr, spirtli içkilərin yayılması, narkotik maddələrin azad satışı, qumar və əxlaqsızlıq kimi məsələlər bir çox inkişaf etmiş ölkələrin əksəriyyətinin qəbul etdiyi qanunlarla qanuniləşdirilib. Beləliklə, çoxluğun doğru yolda olub-olmaması sualı açıq qalır. Əlbəttə, bu demək deyil ki, çoxluq həmişə səhvdir. Sadəcə bilmək lazımdır ki, çoxluq haqqın meyarı və dəlili deyil. Həm də bu demək deyil ki, azlıq mütləq haqqdır. Xeyr, ümumiyyətlə, yəni say heç zaman əsas dəlil sübut kimi istifadə edilməməlidir. Dəlil, bürhan, arqumentdir meyar. Dünyanın əksəriyyətə əsaslanmasının əslində bir növ məcburiyyət olduğunu qəbul etmək lazımdır. Əgər düzgün rəhbər tərəfindən idarə olunarsa, əksəriyyət cəmiyyətin problemlərini həll etmək gücündə ola bilər. Quranın əksəriyyətə tutduğu iradə isə sağlam rəhbəri olmayan qeyri-sağlam cəmiyyətlərə aiddir.